kimi qaçaraq, kimi daha təhlükəsiz şəraitin yaranmasını gözləyərək, kimi də canını təhlükəyə ataraq, yarı yolda qalmaq bahasına olsa da yolu keçməyə hazırlaşır. Hər dəfə də eyni vəziyyət. Yeni Yasamal Əsəd Əhmədov küçəsində yolu keçmək əsl sınaqdır deyə bilərik. Silinmiş və yaxud ümumiyyətlə olmayan piyada zolaqları gündəlik olaraq bu yoldan istifadə edən həm sürücülər, həm də piyadalar üçün əsl təhlükə mənbəyidir. Küçə boyunca çəkiliş apardıq. Məlum oldu ki, piyada zolaqlarının bəziləri bir-birindən olduqca uzaq məsafədə yerləşir. Piyada zolağının çəkilməsi gərəkən yolda isə sadəcə yol kənarında müvafiq yol nişanı qalıb. Buradan az öncə elə siz özünüzdə yolu keçməyə cəhd göstərdiniz. Çətinlik yaşayırsınız? Əlbəttə, bu düzgündür. Piyada zolaqları yəni ümumiyyətlə bu yolda rast gəlməmisiniz, yoxsa necə? Görmədim, heç nə o yanda var, nə bu yanda. Ümumiyyətlə yolda burada yoxdur. Yuxarıda ümumiyyətlə yoxdur, orada zolaq var idi. Amma silinib deyə, indi heç nə yoxdur. Vabşi, bu hissələrdə, Yasamal tərəfin bu hissələrində zolaqlar yoxdur ümumiyyətlə. Burada hər gün belə vəziyyətdir? Bəli, bəli, hər gün belə vəziyyətdir. Bax, hər gün belə bir piyadalar yolun ortasından keçir, sürücülər üçün çox çətinlik yaradırlar. Sizə hansı çətinliklər yaradır bu? Məsələn, yolu sürəndə, məsələn, gedəndə çox yaxşı olar ki, peşəqotlardan istifadə eləsinlər. Yəni, çox çətinlik olur. Keçmək olmur yolu, sürmək olmur. Hər gün belə bax, provoka yaranır burada. Siqnal səsi. Bəs bu da milləti, cəmaatı narahat edir. Yaxşı, bəs təhlükəli anlarla üzləşdiyiniz olur? Çox, çox. O qədər olur ki, məsələn, gəlirsən, bir də görürsən, maşının biri dayanır. Bəs o dayanan maşının qarşısından piyada o saat atılır maşının qarşısına. Buradan yolu keçmək rahatdır, çətindir? Zor. Çətin, çətin. Maşınlar ümumiyyətlə sizi gözləyir, siz keçəndə yolu yoxsa? Ya, bazıları gözləyir, bazıları gözləmir. Hər gün bu yoldan istifadə edirsiniz? Burada oturuyorduğumuz için gelip gidiyoruz burada. Bəs piyada zolaqların olmasını istəyirsiniz, yoxsa? Tabii ki, olsa iyi olur. Hər gün böyle, buradan arabalar zor geçiyor millet. Məsələ ilə bağlı cavabdeh qurumla, Yerüstü Nəqliyyat Agentliyi ilə əlaqə saxladıq. Sorğumuza cavab olaraq bildirildi ki, yol hərəkəti haqqında qanuna əsasən, avtomobil yollarında piyada keçidləri təhsil, tip, iri ticarət müəssisələrinin, nəqliyyatın dayanacaq məntəqələrinin, idman, istirahət və turizm obyektlərinin, insanların kütləvi toplaşdığı digər obyektlərin yaxınlığında yaradılır. Qeyd edildi ki, agentlik əməkdaşları tərəfindən paytaxtın küçə və prospektlərinə mütəmadi olaraq baxış keçirilir. Bəzi ərazilərdəki piyada zolaqlarının boyalarının yenilənməsinə ehtiyac yarandığında bu işlər mərhələli qaydada həyata keçirilir. Bəzi ərazilərdə isə piyada keçidlərinin yenidən təşkili ilə bağlı layihələr hazırlanaraq müvafiq qurumlarla razılaşdırılır. Razılaşdırıldıqdan sonra icrası istiqamətində işlər görülür. Rəqsanə Qasımzadə, Atababa Vəliyev, İTV Xəbər.